Bu görüntülər Azərbaycanın gözəl məkanlarından olan Şəki şəhərindəndir. Bu yaxınlarda UNESCO-nun mədəni tarixi irs siyahısına düşən Şəki şəhəri Azərbaycanın ən çox turist axını etdiyi şəhərlərdən biridir və heç istəməzdik ki, əcnəbilər bu tarixi şəhərin gözəlliyindən deyil, bu bərbad mənzərələrdən təsirlənsinlər. Gördüyünüz bu çay icra hakimiyyətinin önündə yerləşir. Qurcan adlı çaydır. Tuz şəhərin mərkəzindən keçir. Bu şəhərin mərkəzini iki hissəyə bölür. Lakin bu çay vaxtı-vaxtını təmizlənmir və yaxud da ki, təmizlənsə də belə çox gec hallarda, çox nadir hallarda nəzarət olunmur, insanlar zibilləri atırlar və heç bir tədbir görülmür. Şəhərin mərkəzindədir və şəhərin mərkəzində ifunət yayır. Turistik bir şəhərdə, turistlərin gəldiyi, bol olduğu bir yerdə, mərkəzdən keçdiyi bir yerdə belə bir çayın belə bir vəziyyətdə olması nə deməkdir? İcra hakimiyyəti, şəxsən Elxan Usubov buna göz yumur və bununla bağlı hər hansı bir tədbir görülmür. Gördüyünüz bu hissə Rəşid bəy Əfəndiyev Neft Muzeyinin qabağı və UNESCO-nun Dünya İrsi Mədəni Nümunəsinin salındığı ərazidir. Lakin buna baxmayaraq bu ərazidə təmizlik işləri aparılmır və insanların zibilin bura tökməsinə bağlı tədbir də görülmür. Bu gördüyünüz park isə Azərbaycanın görkəmli şəxsiyyətlərindən biri, Şəkidə dünyaya gələn xalq şairi Bəxtiyar Vahabzadənin adına olan parkdır. Amma bu park da laqeydlikdən yan keçməyib, parkda istirahət etməyə gələn şəxslərin oturmağa oturacağı, səsindən və görüntüsündən zövq alacağı fəvvarə yoxdur. Daha doğrusu oturacaqlar bərbad vəziyyətdədir, fəvvarə isə işləmir. Belə bir fikir var ki, yol hər bir xalqın mədəniyyətinin göstəricisidir. Şəki şəhərinin yolları isə heç də tarixi turizm mərkəzinə yaraşan Şəkinin mədəniyyətini əks etdirən vəziyyətdə deyil. Maraqlısı ondadır ki, adı daim gündəmdə pahalı mülklər, böyük biznes şəbəkəsi və korrupsiya hallarında hallanan Şəkinin icra başçısı Elxan Usubov, adı UNESCO-nun siyahısına salınan şəhərin bu görüntülərini görmürmü? Yoxsa başçısının başı villalarına, biznesinə qarışıb, ona görə də şəhərlə maraqlana bilmir? Ümid edirik ki, qarşı tərəf bu məsələyə bir aydınlıq gətirər və öz mövqeyini bildirər. Biz də Kanal 13 olaraq bu imkanı yaratmağa hazırıq.